Azad Studiyasına da çox sağ ol deyirəm, təşəkkür deyirəm. Yəni bu gözəl şənli ən azı yaddaşlarımıza köçürdük, sonra baxırıq. Hamımız feyziyab oluruq, ona da təşəkkürümüzü bildiririk bizə qardaşınıza. Biz de çalışaq, biraz oxuyaq. Mirələm doğrudan çox yaşına görə, indi biz musiqiçiyik də biraz. Akşam da o Xətayinin toyu idi, hamımız orada idi. Ustadımız Axan, Hacı Axan müəlliməcən. Yarım saatli bir oxuma oxudu Mirələm. Deməli, yarım saat içində bütün muğamlara toxundu gəldi. O, yaşına görə çox böyük ustalıq. Ona görə istəyirəm bir Mirələmi alqışlayaq, bizim fəxrimizdir. Allah onu çox görməsin bizim evimizə, obamıza, Azərbaycanımıza. Oh,
Çok mutluyum. Çok mutluyum. Çok mutluyum.